Ötən gün Niderland Krallığının Azərbaycandakı səfiri Onnu Kervers Qubada Qafqaz TV-nin qonağı olub. Televiziya ilə tanışlıqdan sonra Qafqaz TV-də yayımlanan Çöldə Yaşam Öyüdləri verilişinin qonağı olan səfir Onnu Kervers, Çölçü obasında verilişin yardıcı yönətməni Eltən Qədimbəyli ilə səmimi söhbət zamanı öz uğur hekayəsini danışıb. Cənab səfir, biz nədən başlayaq? Mənə maraqlıdır sizin yetişdiyiniz ailə. Və ailəniz sizi hansı öyüdlərlə böyüdüb, hansı məsləhətlərlə, hansı dərslərlə böyüdüb və siz, bax, sizə məsləhət verənləri necə xatırlayırsınız, hansı məsləhətlərini xatırlayırsınız onların həm də? Mənim atam hərbiçi olub, yəni o çox çalışmalı idi. Bizim yeməyə və almağa çox az məhsullar var idi, indiki mən çox az idi və hər şey indiki zamanda göründüyü kimi deyildi. Amma buna baxmayaraq, yəni biz həyatdan düzəb qalırdıq və atam mənə hətta mənə məsləhət görürdü, mən səyahət edeyim Belçika, Lüksemburqda müxtəlif ölkələrdə. Həyatda başarılı ola bilmək, uğur qazanmaq və depressiya anından xilas yolunun nə ola biləcəyindən söhbət açan ziyalı diplomat Azərbaycanda çalışmağa başladığı ilk anlarda yeni mühitə necə alışa bildiyi haqqında da danışıb. Bəzən mən də çətinliklə qarşılaşıram. Düzün desə, mən qorxuram onlardan, bir şey etmədə qorxuram ki, çətin olurlar, çox mürəkkəb görsənirlər. Amma mən sonra fikirləşirəm ki, yəni, hey, problem heç yerə gedə bilməz, məndən uzaqlaşa bilməz. Mənim atam da vaxtına demişdi ki, problemlər əslində göründüyü kimi çətin deyil. Yəni, əsas vacib olan şey insanın ayağa qalxması, onun üzrən gəlməsidir və problemini, yəni, bütün problemlər həll oluna bilər. Əsas məsələ insanın birinci ayağa qalxıb problemin üzləşməsidir. Ona qarşı vuruşmasıdır və ən birinci dediyim aktivizm. O, verilişin sonunda verilişin müəllifi və aparıcısı Eltən Qədimbəyli ilə qədim türk milli idman növlərindən olan oxatma yarışında da özünü sınayıb. Niderland səfirinin çəkildiyi Çöldə Yaşam Öyüdləri verilişini tezliklə Qafqaz TV-nin efirindən və Qafqaz TV-nin rəsmi internet səhifəsindən izləyə biləcəksiniz.